hər birinizi bu xanım tədbirində salamlayıram. Xoş gəlmisiniz. Və xahiş edirəm ki, şəhidlərimizin ruhunu bir dəqiqə sükutuna yad edək. Məlumunuzdur ki, 30 illik mücadilədə bizim vətənimiz düşmənə qarşı qəhrəmancasına vuruşmuş və çoxlu itkilər vermiş qazilərimiz var. Lakin 2020-ci ildə 27 sentyabrda Ali Baş Komandanımızın rəhbərliyi ilə, komandanlığı ilə müzəffər ordumuz öz torpaqlarını müdafiəyə azad olunmasına qalxdı və bu mücadilədə vətənimiz 3000-dən artıq şəhid versə də, çoxlu qazilərimiz olsa da öz torpaqlarımızı azad etdik düşmən tapdağından. İndi Şivlə şəhidlərinin də ruhu şaddır ki, torpaqlarımız azaddır, düşmən tapdağından xilas olmuşdur. Bugün şəhidlərimizdən Şivlə şəhidləri, deməli, birinci Qarabağ döyüşlərində 6 şəhid vermişdir. Sonra isə 44 günlük mücadilədə Qarabağ savaşında 2 şəhidimiz var. Bu şəhidlərin ruhu indi şaddır. Şəhidlərdən ikisinin anım günüdür. Əliyev Namiq Gülbəboğlu, nə yaxşı ki, bu gözəl günlərdə 2 şəhidimiz göz açmışdır, dünyaya gəlmişdir. Əliyev Namiq Gülbəboğlu 17 mart 1974-cü ildə dünyaya gəlmişdir Şivlə kəndində. Rüstəmov Tərlan Kamaloğlu 21 mart 1974-cü ildə dünyaya gəlmişdir. Bugünkü tədbirimiz də şəhidlərimizin, 2 şəhidimizin xatirəsini əbədiləşdirmək üçün buraya toplaşmışıq. Əsirlikdən çıxan torpaq unutmur qar üstündə donan yalın ayaqları, göz yaşı da vətəndir, yaylığını bayraq edən ana da, məzarı itkin düşən şəhiddir. Bax, Şivlə kəndi 4 itkin vermişdir. Biz hələ bilmirik ki, onlar sağdır, şəhid olmuşdur. Lakin uzun müddət keçdikdən sonra Derik məhkəməsinin qərarı ilə həmin o 3, oradan olan 3 itkinimizə şəhidlik statusu verilmişdir. Arzu eləyək ki, əgər sağdırlarsa, Allah onların canını sağ eləsin. Əgər şəhiddirlərsə, onların ruhu şad olsun ki, bugün bu tədbir onlar üçün keçirilir. Çünki tədbirimizdə iştirak edən və Lerik rayon icra başçısının səlahiyyətlərini həyata keçirən Adil müəllimə söz vermək istəyirəm. Həqiqətən tarixi günlər yaşamışıq. Həmin tarixi günlərin bünövrəsi 2020-ci ilin 27 sentyabrından başladı və həmin o tarixi, amma mən biraz da qabağa gedib deyərdim ki, həmin tarix 90-cı illərdə başladı. 90-cı illərdə bu qarşısında qaldığımız bu abidənin iştirakçıları ki var, şəhid oldular və onda topumuz yox idi, tüfəngimiz yox idi. Bir aynalı tüfənglə gedib düşmən üzərinə hücuma keçirdik və böyük iyiliklər göstərirdik. Amma 2020-ci ildə isə Müzəffər Ali Baş Komandanımızın rəhbərliyi ilə həmin o şəhidlərimizin, bugün tədbirinə yığışdığımız o şəhidlərin qanı alındı. 27 sentyabrdan başlayan o zəfər yolu
44 günlük müharibədə onun həmin o şəhidlərimizin bütün Azərbaycan torpaqlarının bütövlüyü uğrunda şəhid olan şəhidlərimizin qanı alındı. Və 44 günlük zəfər yürüşündə biz torpaqlarımızı azad elədik. Lakin 2021-ci ildə, 2022-ci ildə və 2023-cü ilin yenə də sentyabr hadisələrində bir günlük müharibədə biz Azərbaycanımızın tam bütövlüyünü təmin elədik. Xocalıda bayrağımızı uzatdı, Xankəndində bayrağımızı uzatdı və qısa zaman kəsində bütün dünyaya sübut elədi ki, bu torpaqlar bizimdir və Xankəndimizdə böyük bir idman yarışı keçirdi. Cənab Prezidentin iştirakı ilə böyük bir idman yarışı keçirdi və cəmi bir ay bizi ayıran 7 fevral tarixində isə biz Azərbaycanın, bütöv Azərbaycanda ilk dəfə olaraq 30 ildən sonra biz prezident seçkiləri keçirdik və bir daha sübut olundu ki, Azərbaycan bu cür oğulları nahaqdan itirmir. Bu, Azərbaycanın oğullarının qanı bahasına yaranan bu dövlət əbədidir, bayrağımız əbədi olacaq. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Mən burada şəhid atalarını görürəm, onların əlindən öpürəm. Belə oğullar böyütdüyünüzə görə bütün xalq və bizlər də sizə minnətdarıq. Və bu aşağıda qalan bu övladlarımız, bu məktəblərimiz bunları, bu irsi qoruyacaq və Azərbaycanımızın daha da çiçəklənməsi uğrunda bundan sonra da öz işlərini davam elətdirəcək. Gözəl övladlar böyüyəcək bu kətdə, həmişə belə olub bu Azərbaycanımızda və Azərbaycanımızın çiçəklənməsi uğrunda həmişə mübarizə aparacaqlar. Çünki bizim Azərbaycana göz dikənlər çoxdur, Azərbaycanımızın bütövlüyünü istəməyənlər çoxdur və biz bir olsaq, heç kəs bizim qarşımızda qala bilməz. Necə ki, biz bu üç il ərzində bunu gördük, bir daha bunun şahidi olduq. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. İndi də sözü şəhid atası Kamal İslamov. Mən də Leriş rayon icra aparatının işçilərinə bura toplaşanların hamısını salamlayıram. Hamının 21 Novruz bayramının münasibəti ilə bayramınızı da təbrik edirəm. Biz, mənim oğlum Rüstəm Muhtarlan ilə Gülbaba Əliyev, oğlu ilə Əliyev Namik Gülbaba oğlu, biz bu uşaqları 92-ci ilin İyul ayında biz bu uşaqları hərbi xidmətə Şillə kəndindən göndərib salmış. Bu uşaqlar, bizim bu uşaqlarımız Montində, daxili qoşunda xidmət edirlər. Tərtər Ağdara bölgəsində gedən şiddətli döyüş zamanı bizim bu uşaqlar orada xidmət edirlər, döyüşdə iştirak edirlər. 92-ci ilin sentyabr ayında isə Çıldıran Sırxavan döyüşlərində şiddətli döyüşlər zamanı bizim o iki uşaqlar orada 28 sentyabr ayının 28-i, 29-i günü bu uşaqlar itkin düşüblər. 97-ci ildə Leriş rayon məhkəməsi qətnama çıxardıb bu uşaqlara şəhidlik statusu verib. Bütün şəhidləri, Qarabağ şəhidlərin, vatan uğrunda gedən şəhidlərin hamısına rəhmət deyirik. Allah rəhmət eləsin, qazilərə can sağlığı, şəfa versin. Prezidentimiz Cənab İlham Əliyevə də uzun ömür can sağlığı versin. Sağ olsun ki, bütün şəhid ailələrin, qazilərin nə göstərdiyi qayğıya görə.
Sağ ol. İndi də sizi şəhid atası Gülbaba kişilərə. Çox sağ olun, zəhmət çəkib gəlibsiniz, şəhidləri ziyarət edirsiniz. Sizə minnətdarım. Söz verilir, olurum. Qalsaqqal, surat kişi. Elə qonaqlara xoş gəldin deyə. Mən 88 yaşım var. Şivlə kəndi şəhidlər diyarıdır. Böyük vətən müharibəsində bizim 22 nəfər ən iyid olanlar afseri olur, zabiti olur, əskəri olur, gəlib çıxmadılar. İndi də bu müharibədə bana zəkkətdir də, görünəsən də şəhid olur. Bu şəhidlər onu bahasına, onların itin düşən vaxtında mən iştirak gedib gəlmişim, kamar kişi olub, Alican olub, Şirvan olub, orta kətdə olmuşum, Xırsalanda getmişim, hər yeri gəlmişim, onları tapa bilməmişim. İndi şükür Allaha, bizim prezidentimiz bütün Azərbaycanda nə qədər qanı tökülmüş, xərdəy uşaqdan, axsaqaldan tutmuş, xədər yerə güllə baran elir və bastırırlar. Onların qanın həmsini oldu. Əslində, sədəmlərini yerinlərini. Çox sağ olun. Mən də şimdə hərbini salamlayıram. Şəhid adımlarının qarşısında başlayıram. Həbim mən də dedi ki, biz bu yolu 90-cı ildən başladıq. Çətin bir yol keçdik. Topsuz, fənsiz bir mübarizə başladıq və bu yolu bizim 2020-ci ildə, 2-ci Qarabağ müharibəsində şəhidlərimiz nöqtə qoydular və 2023-cü ildə biz bu mübarizəni demək olar ki, bitirdik. Nə qədər ki, dövlətimiz var, biz bugün şəhidlərin 50 ili yübreyinə yarışmışıq. Sağ olsaydılar, 50 illərin qeydilərdilər. Amma bugün təkcə bu kənd yox, bütün Azərbaycan, bütün ölkəmiz bu şəhidlərin 50 ilini qeydilir. Nə qədər ki, dövlətimiz var, nə qədər bu şanlı bayrağımız bütün təşkilatların qarşısında tribunalarda dalğalanacaqsa, biz də həmişə bu şəhidlərimizi qəlbimizdə yaşadacaqdır və həmişə bunlar bizlər üçün əziz olacaq. Çox sağ olun, çox danışmaqdan Allah kömək olsun. Söz verilir şəhid Əlan Rüstəmovun əmsi cəhərlərində. Hamını salamlayıram, hər kəsə təşəkkürümü bildirirəm. Bu günləri ilk dəfə olaraq şəhidlərimizin doğum günün olarsınız. Yanımızda olmasalar da həmişə qəlbimizdədirlər, ruhları şad olsun, ruhları bizimdir, qəlbimizdədirlər, yanımızdadırlar. Şəhidlər ölmür deyirlər. Doğrudan deyilədir. Bu günləri biz suveren, müstəqil Azərbaycanımızda alnı, ağızı açıq onların hesabına yaşayırıq. Ona görə də onların hər birinə Allahdan rəhmət diləyirəm. Bu günləri bu tədbiri təşkil edən Lerik rayon icra hakimiyyətinə öz təşəkkürümü bildirirəm bir əmi kimi. Cənab prezidentimizə, Ali baş komandanımıza, şəhid ailələrinə göstərdiyi yardıma görə, qazilərimizə göstərdiyi yardıma görə Ali baş komandanımıza öz təşəkkürümü bildirirəm. Bilirsiniz ki, torpaqlarımız 30 ilə yaxın idi, işğal altında idi. Dövlətimiz istəyirdi ki, dinc yolla, sülh yolu ilə bu məsələləri həll eləsin. Amma mümkün olmadı. Tovuz hadisələri, aprel hadisələrində Azərbaycan öz gücünü göstərdi, Ermənistan amma bu da olarsın, dərs olmadı. Və nəhayət 44 günlük müharibə zamanı Ali Baş Komandanımızın rəhbərliyi altında bütün torpaqlarımız işğal olundu. Və eyni zamanda antiterror bir gün işğaldan azad edildi və eyni zamanda bir günlük antiterror əməliyyatları zamanı Azərbaycanımızın bütövlüyü demək olaraq bərpa olundu, tamlaşdı. Bu günləri artıq biz müstəqil, bütöv Azərbaycanımızda yaşayırıq. Üzrə alına açıq. Və ona görə də hər bir, yenə deyirəm, şəhidə
Allah Teala'dan rəhmət diləyirəm, ruhları şad olsun. Bu tədbirlər, yəni bugün olarsız keçsə də, onların ruhu həmişə yanımızdadır, həmişə qəlbimizdə yaşayır. Bir də hər birizə təşəkkür edirəm, sağ olun.